görünüşümlə, necə deyim, xasiyyətim arasında təzadlar çoxdur. Görünüşüm sakit, daha yumuşaq, daha belə, amma çox sərt biriyəm. Loro dildə desək, quyruğuna basalamayana qədər heç kimlə işim yoxdur. Amma ki, kimin məndən işi olsa, onun cavabını yaxşı şəkildə verə bilirəm. O Araya. baxır situasiyaya, o baxır vəziyyətə. Yəni, mən qabaqçadan planlamıram ki, mən gedib filan-filan hərəkətləri, filan-filan sözləri deyəcəm. O baxır yerində, zamanında olan vəziyyətə və mənim ona qarşı reaksiyamı. Sayılmamaq, hörmətsizlik məni çox həddən artıq, yəni, özümdən çıxarda bilir. Heç sevmirəm. Yəni, belə bir söz var ya, hörmət eləməyə məcbur, amma sevgi də özgürsüz. Doğrudan da mən o şüarın tərəfdarıyam ki, sevgidə özgürsüz, amma ki, hörmətdə məcbursuz. İnsan insanı sevməsə belə hörmət eləməyə məcburdur. Mədəniyyətimiz, ümumiyyətlə, insanın daxili aləmindən gələn mədəniyyət belə tələb eləyir. Yəni, biz dünyada yaşayırıq. Dünyada haqlılıq da var, haqsızlıq da var, belə deyim də. Olur, yəni ki, deməyim ki, yox, mən heç vaxt haqsızlıqla qarşı olur, haqsızlıqla da qarşılaşıram, amma mənim ən böyük bəlam dilimdir. Çünki mən susmuram elə şeylərdə. Elə insanlar var ki, yəni, üstdən səthi yanaşırlar, yanaşa bilirlər, yəni göz ardı eləyə bilirlər, amma mən eləyə bilmirəm o şeyləri, mən deyiləm. Yəni, qırmızı deyiləri el arasında Sözü. üzə deyən, sözü üzə deyən və qırmızı insan belə. Yəni, təhlükəli də deyə bilərəm mən öz xarakterimə. Bəzən, yəni, çox, həmişə yox, belə deyim. Amma ki, baxırdım, hansı vəziyyətdə, hansı, məni daha çox özümdən çıxartacaq vəziyyət olsa, ola bilərəm. Bir insanı, əgər çox istəyirəmsə, çox əslində belə kəskin xarakterim var. Bir insanı çox istəyirəmsə, ona güzəşt eləyəcəm. Amma sərhədim var. O sərhədə qədər. Artıq canım boğaza yığılsa, kəsib atacağım. Amma ki, istəmədiyim bir insan olanda nə güzəşt, nə bir şey. Yəni, bir dəfəlik kəsib atıram. Deməli, mən belə deyim də, qalmaqaldan çox həmişə uzaq qaçmışam. Heç vaxt, yəni, incəsənətin tam belə də deyək ki, içinə daxil olmamışam. Həmişə özümü kənarda saxlamışam. Sırf bu qalmaqal falan belə söhbətlərə görə sevmirəm. Belə də ki, yəni mən özüm necə deyərlər, nəyisə gözlüyüm, o qalmaqal gəlsin, qulağıma çatsın, olmuyor. Bu makiyelə bilmən bilmədiyim halda ondan sonra həmin nəyisə olub, qutarandan sonra mən qulağıma çatıb ki, yəni belə-belə bir mövzu olub. Amma məndə bir şey elə bil ki, Allah elə eləyib ki, həmin şey gəlib qabağıma çıxıb və məni kimsə nəsə eləmək istəyibsə, həmin, məsələn, təklif mi deyim filan, sonradan o proyektlərdə iştirak eləmişəm. Biləndə ki, o adam mənə pislik eləyib, Altın kalsın. ayağımın altına qazıb və yaxud da ki, mənə nəsə bir arxamdan zərbə vurmaq istəyib. Düzdür, elə onu ən çox insanın yaxınları eləyir və sənət camiəsində olan dost, yaxın dediyi tanış dostlar, amma mən çalışmışam ki, dostluq münasibətində də məndə, məsəl üçün, bir, iki adam barmaqla sayılacaq qədər azdır. Elə sənətdə də, şəxs həyatımda da, yəni onun fərqi yoxdur. Və çalışmışam, yenə deyirəm, elə şeylərdən uzaq qaçım ki, mənim ayağımı qazmaq istəsələr belə, mənim xasiyyətimi belə deyim, tuta bilmirlər ki, mənim ayağımı da qaza bilsinlər. Ayağımın altını qaza bilsinlər daha doğrusu. Reaksiyam elə olur ki, iki cür olur. Bəzən gözlürəm momentində sözümü deyirəm həmin insana. Bəzən isə o qədər əsəbləşirəm ki, özümdən çıxıram və həmin vaxt cavabımı verirəm. Bəzən bu mənə yaxşılıq deyək gətirir, bəzən isə heç mənə yəni yaxşı təsir eləmir o xasiyyətim. Özümə qoyduğum qadağalar var və bunu hər bir proyektə gedəndə demişəm. Artıq müəyyən işlədiyim rejissorlar filan, prodakşnlar bilir ki, yəni məndə hansı qadağalar, hansı məhdudiyyətlər var. Məsəl üçün, mən açıq-açıq səhnələr deyim, biraz daha yaxın olan səhnələrimi deyim. Onlara, yəni öz-özümdə məhdudiyyət qoymuşam, qadağa qoymuşam, belə deyək də. Belə də ki, yəni, məndə belə bir səhnədə belə bir şey olmuşdu ki, şiddət olur, texniki tərəfdən olur da o şiddət.
Yani kimse geldi hansı obraza şillə aldı. Onu da mən oynuyorum. Bəzən olub ki o texnikasız olub məndə. Ondan sonra ha vurma texnikasız olub. O mənə pis təsir eləyib. Ondan sonra yani mən özüm danışmışam demişəm ki yani mənə texnikasız şillə filan yani mən qəbul eləmirəm elə şeyi. Bəzən olub ki rejissor deyib ki vurmayacaq yox heç nə eləməyəcək. Amma ki o bir aktyora və yaxud da aktrisaya deyib ki gedəndə vurarsan. Hə. Olub bəzən alıb normal qarşılamışam, bəzən də olub gözümdən çıxmışam. Bəzən ola bilər ki, hə, texniki oynasaq da biraz süni çıxır. Bəzən olur o. Yəqin ona görə rejissor görüb bəyənməyib və istəyib ki, təbii alası ona görə də yəni şiddət səhnələrini təbii alındırmaq üçün təbii eləyib. Peşəkar aktrisa, yəni hər bir obraza özünü çəkilməlidir deyilən bir şey yoxdur. Hər bir obraza girə bilər. Amma insan olaraq onun məhdudiyyətləri olmalıdır və bu çox da normal bir şeydir. O qədər aktyorlar, məşhur aktyorlar, aktrisalar var ki, özlərində o qədər məhdudiyyətlər var ki, o qədər kaprizmi, yəni xasiyyətləri var ki, onları rejissorlar da çox yaxşı şəkildə qəbul edir və yəni istifadə eləmirlər həmin istəmədiyi şeylərdən. Mən kaprizliliyi, yəni belə baxıram ki, yəni mən oynamasam belə başqa bir aktyor və aktrisa çıxacaq onu oynayan. Bu mənim seçimimdir və mənim şəxsi seçimim. Heç bir yəni aidiyyatı yox və heç kim qarışa bilməz deyə düşünürəm. Yox, heç nə də çəkinmirəm. Sadəcə mənim təbiətimə uyğun deyil. Yəni çəkinsəydim əgər, çəkinsəydim mən aktrisa olmazdım, belə deyim. Çəkinməliyi olsaydı, aktrisa olmaq zaten çəkinməliyi qoymaq lazımdır bir kənara onda. Yəni yüksək qonorarın heç bir fərqi yoxdur. Yəni bu mənim xasiyyətimdir, bu mənim qırmızı səddimdir. Ona görə mən heç bir yüksək qonorar müqabilində də, yəni imtina eləyərəm, razı olmaram o şeyə. Bilirsiniz necə? Mən onu bəyənirəm ki, xaricilərdə deyim, elə çox uzağa getməyə Türkiyədə. Türkiyə necə deyim, bir 70 il, 60 il bundan əvvələ qədər çox kasıb olub bu sferada. Amma ki illər keçdikcə çox az bir il müddətində, yəni artımlar daha da çox inkişaf qabağa getmək, yəni çox inkişaf eləyib o sahə, kino sahəsi, yəni Türklərdə daha çox inkişaf eləyib. Mən düşünürəm ki bizdə onlarla müqayisədə kino sektorunda çatışmayan cəhət bizdə yaxşı rejissor da var, yaxşı aktrisa da var, aktyor da var. Bizdə çatışmayan cəhət aparaturalardır məncə. Daha çox şərait və aparatura cəhətcə biz biraz necə deyim ki, geridəyik. Yəni tamaşaçı yanaşması deyim, mentalitet. Bizim mentalitetə uyğun deyil deyə özümüzdə onu görmək istəmirik. Amma qıraqdan Avropada deyirik. Və normal gəlir bizə. Çünki gördüklərimiz, dünya bazarlarında olan kinolar filan hər şey, yəni açıqlıq filan var deyə normal qarşılanır. Amma bizdə yoxdur deyə bir şeydə olan kimi wow, ajotaj yaradır ki, yəni bu nədir belə? Sosial şəbəkələrdə aktivəm. Baxır, nə qıcıqlandırır məni? Əslində belə qıcıqlandıracaq bir şey yəni istəmədiklərimi izləmirəm. Ona görə görmürəm. Şərh bölümünü açıq saxlayıram. Yəni tənqidi bir şeylər olanda da bəzən olub cavab vermək istəmişəm. Mən ilk dəfə imtahan serialında ilk dəfə Ayşə obrazına gələndə çox tənqidlərlə rastlaşdım. Olurdu, yazırdılar ki, bu aktrisa, bu qızı hardan tapmışsın? Hə, mənim saçımda ağlar var idi. Ümumiyyətlə mənim 17 yaşımdan birinci kursdan saçımda ağlar olub. Bunlar bu qoca aktrisalar hardan tapıb gətirirsiniz? Əslində də mənim 17 yaşımda saçım ağarırdı. Yəni olurdu tək tük. Sonradan çoxalmağa başladı təbii ki. Onca universitetə qutaranda normal belə saçım çal idi belə deyim. Universitetə qutarıb dərhal gəlmişdim imtahan serialına da, yəni ondan sonra. Amma onu eşidəndə çox güldüm. Belə biraz da belə qəribimə gəldi ki, yəni universitetə qutarıb gəlmişəm mənə deyirlər qocasan. Nə var, nə var saçımda ağ var idi deyə. Tənqidlər çox olurdu. Bizimkilər bəziləri çox yaxşı tənqid eləyirdilər belə deyim də, xoşum gəlirdi, amma bəziləri yox. Təhqirə keçirdi, yəni tənqid yox.
O artık tekrar geçende artık ben çalışırdım ki yazmayayım. İnsan olur da adam hirsine zayıf düşür. Ben istirdim ki öyle şeylere okumayayım, bakmayayım, görmeyeyim. Olur da ailemden kimse okuyanda bacım falan deli olurdular ki yani bu nedir? Bu necə şərt deyil de bu tənqiddir açıq aydın. Sən tənqid de deyil daha doğrusu təhqirdir. Sən təhqir eləyirlər. Bir müddət sonra ama yani keçəndən sonra öyrəşdilər ve artık ben serialdan çıxanda artık böyük hamı uşaqlar yazıb mənə necə deyim ağlayırdılar səsdə. Səs göndərirdilər mənə direktə. Və orada ağlamaq səsləri ki Aysu geri qayıt falan. Onu eşitəndə mən çox xoşbəxt olmuşdum. Olur da yani birinci belə qəbul eləmirlər sonra öyrəşəndən sonra itirmək istəmirlər. Həsən Ağatramov. Çox sevirəm o aktyoru. Allah rəhmət eləsin. Onu, Fəxrəddin Manafovu çox sevirəm. Onun fikirlərini, insan kimi, yəni aktyorluğu bir qırağı, insan kimi fikirlərini de çox sevirəm. İstəyərdim, ama təəssüf ki, eyni çağda Fəxrəddin Manafova Allah ömür versin, ama Həsən Ağatramov, Nəcibə Məlikova da çox sevirdim. O, həmin o aktrisaları, aktyorları. Ama ki, təəssüf ki, onlar dünyalarını dəyişiblər, Allah rəhmət eləsin. İstəyərdim onların tərəf müqabili olum, çox istəyərdim. Onlardan biraz nə də olsa, biraz da olsa yararlanım, yəni nəsə öyrənim. Müasir gənclərin sevgi münasibətini desək, siz düz vurguladınız. Çünki texnologiya o qədər irəliləyib ki, artıq əvvəl keçmiş zamanlarda, məsəl üçün, bir-birlərinə məktub yazarmışlar, gözləyərmişlər, o məktub çatarmış, onu oxuyub, cavab vermək falan. Biraz uzun müddət yəni alarmış. Amma indi sosial şəbəkələr, telefonlar, hər şey yəni o qədər asanlaşdırıb ki, amma belə deyim də, hər şey insanın xarakterindən aslında mənə görə, yəni mənim yanaşmamı desə sevgiyə, xarakterdən aslında. Xarakterce insan özünü həm yüksək tuta bilər, həm də aşağı indirə bilər, həm darıxdıra bilər başqa bir insan üçün, yəni başqa bir insan sənin üçün darıxa bilər xarakterindən. Nə olsun ki, telefon oradadır və sən onu idarə edirsən. Telefon səni idarə eləmir axı. Nə qədər olmasa, yəni video zənglər falan çıxıb da, yəni müasir dövrümüzdə. Onların heç biri yaxın oturub bir-birinə üz-üzə söhbət eləmək, təmas, göz təması, hər şeyinə, yəni onu əvəz eləmir də, yəni heç nə. Bütün texnologiya nə qədər inkişaf eləmiş olsa belə. Müasir olanlardan məni ən çox qıcıq eləyən, yaraşdı, yaraşmadı, onları saqqal saxlamağıdır ki, uşaq görsənirəm. O heç sevmirəm. Onu Uşaq sax görsən. görsənirəm, uşaq görsənirəm. Simaca uşaq görsənirəm, yəni saqqalım olmayanda uşağa oxşayıram. Saqqalım biraz məni böyüdür. Evet, ne Elə deyirlər oğlanlar və o məndə biraz qıcıq yaradır. Çünki insanın üz quruluşu var və ona müəyyən yaraşan, yaraşmayan deyilən bir şey var. Yəni moda insana yaraşandır məncə. Ona görə də yəni oğlanlar var ki, yumru üz quruluşuna sahibdirlər, sırf yumru. Ona saqqal saxlayanda çox qəribə görsənir məncə. Mən daha çox, necə deyim, səliqə-səhmanın tərəfdarıyam deyə. Səliqəliliyi çox sevirəm deyə. Filoloq çox şey bəyənmirəm o indiki müasir oğlanlarda, gənclərdə. Hər şey asanlığına qaçırlar. Belə deyək də, bir əldə iki qarpız tuturlar, iki və yaxud da ki, ikidən çox, yəni sayını deyə bilmərəm. Və qız var da deyib, necə deyim də, bir qıza məhəbbət bəsləmirlər. Qız var da, yəni bu yox deyəcək, başqa bir qız var, sonra başqa bir qız var. Yəni elə ki, köhnə dəyişdirən kimi qız dəyişdirirlər bu dəqiqə. O da mənə çox pis gəlir və qıcıq yaradır məndə. İnsan, məncə, insan olaraq, bir fərd olaraq, fərqi yoxdur qız və yaxud da oğlan. Mən bunu bütün insanlara şamil edirəm ki, insan ürəyi birini tutur. Və o birini o qədər sevir ki, başqasına sevgi verməyə, yəni verəcək sevgisi qalmır. Bir insan bir insanı daha çox sevməli. Düzdür. Sonradan deyirlər ki, məsələn, bir insan bir insanı sevir, sonradan o hörmətə çevrilir belə falan. Amma mən onun tərəfdarı deyiləm. Hörmətə müəyyən bir qədər çevrilir, amma hamısı çevrilə bilməz. Hamısı çevrilsə ailə olmaz, məncə. Biraz da olsa sevgi. Sevgi bir sizin nəyin addımıdır? Mən sizə deyim, sevgi birinci sevirsən ama sonradan ailə olandan sonra doğmalaşırsan. O doğmalıq deyim de, sevgini doğmalığa çevirirsen. Ona göre de, belə deyim de,
hayat yoldaşını itiren kadınlarımız falan, yani böyle deyim. O doğmasını itirirmiş kimi pis olurlar ve artık yani doğmaya çevrilir de ailem müddətindən sonra. Ben bunun hakkında yani ailədə bir və yaxud da birdən çox uşaq dünyaya gələndən sonra kişilərin qadınlardan soymağını, buna münasibəti haqqında bir post paylaşmışdım o vaxt. Hələ 2018-də deyəsən. Mənə çox təsir edirdi. Nəyə görə? Qadınlar ailə qurandan sonra hər şeyin şey edirlər, yəni necə deyim, boş buraxırlar hər şeyi, özlərini belə. Bir də qurban verirlər özlərini çox fədakarlıq edirlər və mən bunu bəyənmirəm. Bəzən, yəni necə deyim, bəzən insan özü-özündən o qədər ödünç türkər demiş verməməlidir, o qədər fədakar olmamalısan. Çünki o qədər fədakar olursan və qarşı tərəf elə zənn edir ki, sən bunu doğrudan da yəni eləməlisən, bu sənin vəzifəndir. Amma sən onu yerində, vaxtı-vaxtında qarşı tərəfə ötürsən, o insan elə bil ki, sizin verdiyiniz qayğı ilə qidalanacaq. Ümumiyyətlə, tabi olan insanlar insanlıq ümumiyyətlə qəbul eləmir. Yəni, necə deyim ki, nəinki belə tək yəni öz sözünü deyə bilən insanları daha çox sevir cəmiyyət insanlar. Öz sözünü deyə bilən qadınlar, belə deyim də, onları nəinki kişilər, bütün cəmiyyət sevir. Amma bəzən çox vaxt bizim ölkəni deyim elə, sevmirlər. Çünki ümumiyyətlə kişiləri desək, kişilər xoşdur asılı olmağı, qadınların asılı olmağı. Yəni, belə özlərini yararlı hiss eləmək istəyirlər. Nəyəsə bir işə, bir qadına, yəni xanımına yararlı olan bir kişi kimi görmək istəyirlər. Özlərini yararlı hiss eləmək istəyirlər deyə. Qadınların çox elə, necə deyim, öz sözünü deyə bilən və öz ayaqları üstündə durmağını sevmirlər. Fədakar insan, yenə də deyirəm, hər şeyin çoxu ziyandır. Suyun belə çoxu ziyandır, belə deyək. Siz, belə deyim, nəyinsə çoxunu, yeməyin çoxunu belə yiyəndə mədəniz ağrımır. Elə də qayğının çoxunu birdən verəndə artıq gəlir həmin insana. Və o ondan deyir ki, mənə artıqdır bu, artıq verdi, istədiyimi aldım. Nəyinsə xatirinə ailə qurmaq və yaxud da ki, kiməsə görə ailə qurmaq və yaxud da nəsə bir söz-söhbətə görə ailə qurmaq mənim üçün, yəni, çox mənfi düşüncələrə sahibəm bu mövzu haqqında. Nəyə görə? Çünki o insanın sən ailə həyatı qurursan və sən ömrünün axırına qədər yaşayacaqsan bu insanla. Sən kiməsə görə və yaxud da nəyəsə xətrinə görə onunla ailə qursan, müəyyən bir müddət sonra heç kimə maraqlı olmayacaq. Ailə qurdu, getdi. Uşaq dünyaya gətirdin, getdi, fiziki qurtardı. Amma ki, ondan sonraki etaplar var axı, başlayacaq ondan sonra. Əgər bir insanla xasiyyətin tutuşmursa, yəni maddi vəziyyəti filan hər şeyi qoyuram bir kənara, bir insanla xasiyyətin tutuşmursa, bir insanla aranda sevgi yoxdursa, 1% belə yoxdursa, o insanın sonu sənin ayrılıq, boşanma, yəni onları gətirib çıxardacaq. Və heç kim gəlib sənə deməyəcək ki, biz sənə deyirdik, bizim sözümüzə görə sən getdin. İndi sən yazıq, bizim sözümüzə görə indi də belə vəziyyətdəsən, boşanmışsan, ailə yəni dağılıb, belə şeylər. Yəni, insanlar öz həyatlarını yaşayırlar. Qınaq həmişə var. Amma ki, insanlar, belə deyim, şəxsən mən özüm, heç kimin fikrinə görə nə qohum əqraba, nə bilim, belə də bir söz deyim də, ailə üzvümdən, yəni anam, atam, bacım, qardaşım, belə deyim. Onlar mənim, əgər yaxşılığımı istəyirlərsə, heç vaxt mənə nəyisə məcbur eləməzlər ki, eləmirlər. Şükür Allaha, yəni məndə elə bir şey yoxdur. Həmişə hətta deyirlər ki, sən özünü tanı, özünü bil, sonra ailə həyatı qur. Ki, nə özün bədbəxt olasan, nə qarşı tərəfi, yəni, pis vəziyyətdə qoyasan. Belə deyim də, məndə vəhdət təşkil edir. Həm ağlıma üstünlük verirəm, həm qəlbimə. Əgər ağlıma üstünlük versəm, sevə bilmərəm tam. Yox, əgər hisslərimə üstünlük versəm, onda mən gözüm kör olar, yəni, necə gəldi, baxmaram, yəni, elə sevərəm, onu da, yəni, şüursuz şəkildə sevmək istəmirəm. Sevgi, necə deyim, sevgi elə bir şeylərin toplusudur ki, elə bir məhfumdur ki, sevgidə yanmaq, kül olmaq, əzab çəkmək, izdirab yoxdur. O ola bilər ki, darıxmısan, uzaqdadır deyə izdirab
çəkirsən. Amma ki o sənə aldadır və yaxud da ki o sənə təhqir edici sözlər deyir və sən onu sevirsən deyə ona dözürsən kimi bir şey yoxdur. Yox, asanlıqla qırıb atmaq yox. Sevgidə elə bir şey yoxdur deyə səni sevən o sözü sənə deməz deyirəm. Mən ona qədər çox götür qoy eləyirəm, amma ki o şey bitdisə geri dönüşü yoxdur. Ən zəif nöqtəni deməsələr axı. Ən zəif nöqtəni desən necə deyim, hamı gəlib oradan vurar. Yəni mən belə deyim də, mən xarakterimdə zəif nöqtə çalışıram ki qoymayım qalsın. Çünki o zəif nöqtədə də özümdə necə deyim, başlayıram öz üzərimdə işləməyə ki, yəni kamilləşim o üzrə ki, o zəif nöqtə olmasın ki, məndə kimsə arxadan zərbə vura bilməsin, kimsə ayağımın altını qaza bilməsin, kimsə nəsə mənfi bir şey deyəndə. Ümumiyyətlə, insanlar sevirlər sənə nəsə desinlər və sən pis olasan. Pisliyi cəmiyyət, belə deyim də, əksəriyyəti deyim, hamısını deməyim. Məksəriyyət sevir də, yəni insan. İntriqa, nəsə kiməsə söz desin, atmaca filan. Yəni o şeyləri uzağam deyə həmin şeylərdə özümə qarşı necə deyim, özüm-özümün müəllimi oluram. Gözəl qızların özlərinə qarşı kompleksli olmağı və çirkinlərin bunun əksi, özlərinə özgüvənlərinin daha artıq olmaqlarının səbəbi, məncə bu səbəbdir ki, gözəl qızlar gözəl olduqlarını bilirlər. Və məsələn deyim də, qarşı tərəfdən, yenə münasibətə doğru gedəcəm, qarşı tərəfdən səni sevəndə bilmirsən sənin xasiyyətinə görə sevir, yoxsa sənin görünüşünə görə sevir. Amma çirkin qızlar da belə bir şans yoxdur, ancaq xasiyyətdir. Və çirkin qızlar əldə tutub saxlamağı bacarır, nəinki gözəl qızlar. Ona görə uduzurlar həmişə gözəl qızlar gözəlliklərinə güvənərək. Sanki yəni o olmasa başqası ola bilər filan, amma ki, yəni gözəllik yoxsa gözəl bəxt deyiləndə, yəni ikisi vəhdətdə olsa çox gözəl olar. Amma olmasa belə, insan həmişə deyir ki, insanın gözəl olunca bəxti gözəl olsun, belə bir deyim var. Mən də ondan razıyam. Gözəl bəxt olmalı çox yaxşı bir şeydir. Belə bir söz də var ki, ağ gün adamı ağardır, qara gün qaraldır. Ağ günün adamı ağartmağı, yəni budur ki, insanın gözəl bəxti olsun, gözəl talihi olsun, onda insan daha da gözəlləşir, belə deyim. Hədəflərim, mən heç vaxt hədəflərimi heç kimə deməmişəm. Amma qarşıma məqsəd qoyub o hədəfə çatıram. Yəni məqsədçil, çox məqsədçil insanım. Belə deyim ki, yəni məqsədsiz yanaşan insanlara da biraz boş baxıram. İnsanın olmalıdır, məqsədi olmalıdır ki, o hədəfə çatsın. Siz indi mənə deyirsiniz ki, siz güclü xanımsınız ona görə ki, hədəflərinizi açıqlamırsınız. Zəif tərəflərinizi demirsiniz ki, kimsə sizi arxadan zərbə indirər. Mən bunun açıqlamasını verim ki, mən əslində həm insanlardan, yəni insanlara qarşı bir necə deyim, çəkingəhliyim var ki, həmişə yaxşı bir şeyləri sonda demək lazımdır. O şey ərsəyə gələndən sonra. Və həm də nəzər, ona görə də nəzər var. Mən nəzəri çox tez götürürəm, buna da çox inanıram. Yəni, başıma da elə hadisələr gəlib ki, sırf nəzərə görə də. Ona görə mən nəzərə inandığım üçün o qabaqçadan elə şeyləri, ya xoş şeyləri paylaşmaq istəmirəm. Nəzərə qarşı, hə, evdə üzərliyi yandırıram. Üzərliyi çox sevirəm. Uşaqlıqdan üzərliyi çox sevirəm. Sonra duz var. Sonra bir dəfə getmişdim bir mağazaya. Orada İran mallarından var idi. Üzərlik kimi çok qəribə bir şeydir. Rəngli. Onu mənə hədiyə elədilər. Gördülər ki, çox belə şeylərlə maraqlanıram. Üzərlik falan. Onu mənə hədiyə elədilər ki, yəni onu şeyə necəm, qaza başına fırla və qaza at. O çatlayacaq və sənin nəzərlərin güya ki, yəni gedəcək. İnanclarımız var. Egoistəm, yəni hər şeylə yaxşısını birinci özümün olmağını istəyirəm. Yəni, nə yalan deyim. Egoistiklikdən əlavə, məndə özgüvən çoxdur. Özgüvən, egoistik insanın özünə zərər vuracaq dərəcədə deyil məndə. Egonun onsuz çoxu zərərdir, ümumiyyətlə zərərdir. Bu, amma çoxu lap zərərdir. Özgüvən isə kiməsə görə, ego boşdur məncə, boş bir balondur, yəni onu partlatsan heç nə qalmır. Amma özgüvən elə bir şeydir ki, özgüvəndə kiməsə özünü məcbur eləmirsən ki, sübut eləməyə, məcbur eləmək, yəni
qalmırsan, məcburiyyətində qalmırsan. Amma ki, egoda elə bil ki, kiməsə özünü göstəriş eləyirsən. Məndə o yoxdur. Ona görə mən özümü özgüvənli deyə bilərəm. Egoistik o mənada var ki, yəni hər şeyin ən yaxşısı birinci mənim olsun. Doğulandan da, yəni ki, mən doğulandan özgüvənli böyümüşəm. Belə deyim. Çünki bilirsinə görə, ailəmdə ilk nəvə mən olmuşam deyə həmişə məni əl üstündə tutublar. Və məni həmişə əl üstündə tutublar və sonradan sonra zahiri görünüşümə görə də insanlardan həmişə xoş sözlər eşitmişəm deyə. Bu, artıq məndə özgüvənini getdikcə formalaşdırmağa başlayıb balaca yaşlarımda. İnsanı güclü göstərən elə özgüvənli olmağıdır. Özgüvənlilik də məncə elə belədən yaranır insanda. Bayaqları qeyd etdim ki, uşaqlıqdan formalaşmağa başlayır. Amma özgüvən böyüdükcə itə də bilər. Onu stabil balansda saxlamaq gərək. İnsanın başına elə bir işlər gəlir ki, orada artıq öz gücünü ortalığa qoymağa məcbur olursan. Onda sən artıq bilirsən ki, sən güclüsən, yoxsa zəif. Güclü olandan sonra sən artıq özünə özgüvənli deyə bilərsən. Özgüvən hətta yəni çirkin qadını, çirkin xanımı belə gözəl göstərə bilər. Çünki o cazibə verir insana. Özgüvənsizlik isə gözəl qadını gözdən salıb, yəni adiləşdirə bilər. Mənim fobiyalarım var. Özümün, yəni ən çox arıya qarşı fobiyam var, dəhşətli dərəcədə arıdan qorxuram. Yəni arını görəndə biraz da böyüklüyünü görəndə, yəni baxsaz mənə deməsən ki, yəni mən nədənsə qorxuram, amma arıdan çox qorxuram. Cəmaat olur, insanlar olur ki, yüksək mərtəbədən qorxurlar. Sudan qorxurlar və yaxud qazdan filan, nə bilmək, ateşdən filan. Amma mən də bir dənə qorxu, arı. Bir dəfə qohumum, mən rayonda olanda, qohumum gildə. Qohumumu dodağından sancdı və qohumun dodağı o qədər böyüdü, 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 sallandı düz çənəsinə qədər, bu qədər belə, iri. Baxdım, mən çox qorxdum, həmin vaxtda hamımız üzüm yiyirdik. O, yaxşı ki, deyirəm, məndə olmadı da. O qıza baxdım, yemək filan heç nə yiyə bilmirdi də. Ona dodağına görə yemək filan yiyə bilmirdi və mən baxdım elə çox belə pis təsir elədi. Ondan sonra mənə travma kimi qalıb ki, yəni arı yanıma gələndə deyirəm ki, çalışın öldürməyin, mən heyvanların öldürülməyini filan tərəfdarı heç vaxt olmamışam. Amma ki, çalışın məndən uzaqlaşdırın onu. Setdə belə çox olub belə hadisələr. Sizin müsahibə ilə bağlı təəssüratlarım odur ki, mənə çox xoş təsir elədi. Çünki çox səmimi və çərçivəsinə uyğun suallar verdiniz. Təşəkkür edirəm buna görə sizə. İlk gələndə fikirləşirdim ki, hansı suallar olacaq. Amma düşünmürdüm ki, yəni sizin kanalda yəni belə mənə uyğun olmayan sual olar. Şükür ki, yəni çox yaxşı suallarla rastlaşdım və layiqincə mi cavablandırdın, cavablandırmadın mı? Yəni mən öz fikirlərimi bölüşdüm.